Dekabrın 1-də Bakıda Rumıniyanın milli günü qeyd edildi. Rəsmi hissədən əvvəl Azərbaycanın və Rumıniyanın dövlət himnləri səsləndi. Daha sonra açılış nitqi ilə çıxış edən Rumıniyanın ölkəmizdəki səfiri Vasilya Soare, Rumıniyanın Azərbaycanın müstəqilliyini tanıyan ikinci ölkə olduğunu bildirdi. Sonraki 30 il ərzində iki ölkə arasında siyasi, iqtisadi, sosial, mədəni və digər sahələrdə əlaqələr yalnız inkişaf edib. Statın sonu. Səfir həmçinin onu da bildirdi ki, energetika sahəsində Rumıniya və Azərbaycan Şərqi və Mərkəzi Avropanın enerji təhlükəsizliyinin təmin edilməsinə təsir göstərən, qarşılıqlı maraq doğuran Xəzər dənizinin Azərbaycan sahillərindəki alternativ mənbələrdən təbii qaz və elektrik enerjisinin nəqli kimi birgə böyük layihələr həyata keçirməyi təklif edirlər. Tədbirdə iştirak edən Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Azərbaycan və Rumıniyanın strateji tərəfdaş olduğunu və müvafiq sənəd imzaladıqlarını qeyd etdi. Bugün iqtisadi, ticari əlaqələrimiz geniş təpkidə inkişaf edir. Bu ilin 10 ayı ərzində Azərbaycanla Rumıniya arasında ticarət dövriyyəsi 2,3 dəfə artıb. Azərbaycanın Rumıniyaya qoyduğu investisiyanın həcmi artıq 10 milyon dolları keçib. Statın sonu. Mərasim Rumıniya milli musiqisinin əhatə olunduğu bədii hissə ilə davam etdi.